Hamıya salam değerli izleyiciler, hoş gördük hər birinizi. Bu günləri mən sizlərə Temu saytından sifarişlərimizi necə bəyan edə bilərik, bunun haqqında sizlərlə məlumatlar paylaşacağım. İnanıram ki, hər biriniz üçün faydalı bir video olacaqdır. Temu saytından sifariş barəsində məlumatınız yoxdursa, yuxarıda sağ tərəfdə çıxan kartlardan həmin videonu da izləyə bilərsiniz. Yox deyirsinizsə, əgər sifariş vermişəm və bəyanla bağlı bir problem yaşayıramsa, doğru ünvandasınız. Bu videonu başdan sona qədər izləyin, çünki bu videodan YouTube-da Azərbaycan dilində bu tipdə video paylaşan YouTuber, blogger yoxdur və çox şanslısınız mən deyərəm ki, dəyərli izləyicilərim, video müddəti ərzində sizlərə Temu saytından sifarişlərimizi necə bəyan edə bilərik, smart kasıma necə girə bilərik və SMS gəldikdən sonra nələri etmək lazımdır, bunlar haqqında sizlərlə məlumatlar paylaşacağım. Bu video haqqında məlumat olmayan dostlarınız varsa, WhatsApp, Instagram və digər sosial şəbəkələr üzərindən bu videonun linkini onlarla bölüşməyi unutmayın və ən əsası kanalıma hələ də abunə deyilsinizsə, aşağıdan bir saniyənizi ayırıb kanalıma abunə olmağı, videonu bəyənməyi unutmayın. Bəyanla bağlı problem yaşayan şəxslər sağ tərəfdə çıxan Trendyol altdan xətt bəyan səhifəsinə müraciət edərək öz bağlamalarını münasib qiymətə bəyan edətdirə bilərlər. Narahat olmağa heç bir əsas yoxdur. Səhifə mən tərəfdən qurulmuş bir səhifədir və adminlərimiz sizə köməklik göstərməkdədir. İndi isə heç vaxt itirmədən keçək videoya, sizlərə bütün prosesləri detallı şəkildə izahını verim. Deməli, dəyərli dostlarım, bu günləri mənə StarX kargo şirkətindən Temu sifarişlərimizin bəyanı ilə bağlı WhatsApp üzərindən SMS gəlib. Həmin SMS-i mən sizə göstərim. Deməli, daxil oluruq biz bura. Baxın, əziz Ali Qasimzadə, filan nömrəli bağlamanızı bəyan etmək üçün zəhmət olmasa aşağıdakı linkə pin kodunuzu daxil edin. Bundan öncə, əgər Temu saytından sifariş videomuza baxmamışsınızsa, yuxarıda sağ tərəfdə çıxan kartlardan bizim həmin videomuzu izləyə bilərsiniz. Yəni, sifariş etməyi bilmirsinizsə. Və orada da mən qeyd etmişdim ki, sifariş verdikdən heç 2 gün çəkməyib, 1 gün yarım keçib, məhsulun bəyanı ilə bağlı SMS gəlibdir. Gördüyünüz kimi aşağıda deyir ki, bu linki kopyalayın və daxil olun. Bunu nə edirik? Biz həmin SMS-in üstündə basıb saxlayırıq, bunu kopyalayırıq. Yəni, iPhone-larda belədir. Android-lərdə isə, yəni bu SMS-in üstündə basdıqdan sonra yuxarıda 3 nöqtə olur. Ona vurub köçür deyirsiniz. Daha sonra elə SMS yerinə də bunu yapışdırırıq. Yapışdırdıqdan sonra, baxın, aşağıda bu linki seçirik, sadəcə HTTPS ilə olan linki və sonu JTT ilə bitəni kopyaladıq. WhatsApp-dan çıxdıq. Gəlirik Google Chrome-a. Google Chrome-da axtarış yerinə gördüyünüz bayaqçı linki yapışdırırıq. Yapışdırdıqdan sonra get deyirik və bizə StarX-in sistemi açılır. Və aşağı biz öz şəxsi fin kodumuzu daxil edəcəyik indi. İndi sansurlayacam, yəni mən öz fin kodumu təhlükəsizlik baxımından və daha sonra sizə məlumat verəcəm. Fin kodumuzu daxil etdik. Aşağıda bu seçimi etməklə təsdiq edirsiniz ki, fin nömrənizi təqdim etməyiniz gömrük prosesi üçün zəruridir. Bu məlumat sadəcə gömrük bəyanında istifadə ediləcək və məxfi saxlanılacaq. Bəli, yəni buna da klik etdik, quş qoyduq orada və təsdiqlə vurduq. Fin kodunuz uğurla təsdiqləndi. Artıq bu səhifədən çıxa bilərik. Və dəyərli izləyicilər, fin kodumuzu daxil etdik. İndi isə gözləyəcəyik smart custom hesabımıza keçsin və davam eləyəcəyik. Dostlar, təxminən 5-6 dəqiqə gözlədik. Yəni, fin kodu həmin sayta əlavə etdikdən sonra. İndi biz daxil oluruq smart custom hesabına. Bir də məlumat olaraq onu qeyd edeyim ki, fin kodunuzu yazan kimi sırazı smart custom-a düşmür. Yəni, biraz gözləməlisiniz. Dediyim kimi, 5-10 dəqiqə arası. Daxil oluruq smart custom-a. Digital login. Əli Qasımzadə. Aç. Sima ilə daxil olduq. Aha, nəsə xəta verdi. Görək. Vətəndaş. Elektron ticarət. Bəyan edilməmişlər. Gördüyünüz kimi, bəyan edilməmişlər bölməsində bizim məhsulumuz çıxdı və əlavə olaraq bir məlumat da sizin nəzərinizə çatdırım ki, smart custom-a daxil ola bilmirsinizsə, yəni identifikasiya qeydiyyatınız yoxdursa, yuxarıda sağ tərəfdə çıxan kartlardan smart custom-a girə bilməyənlər izləsin videomuzu mütləq nəzərdən keçirin. Orada mən sizə, yəni identifikasiya adınıza nömrə olmadan smart custom-a necə giriş edə bilərsiniz, onu da öyrədirəm. Yəni smart custom-a girişdə problem yaşayırsınızsa mütləq və mütləq onu izləyin dəyərli izləyicilərim. İndi isə biz keçirik
həmin məhsulumuzu bəyan etməyə, yəni 2 dənə məhsul sifariş etmişdik və bu məhsullarımızın burada dəyəri də çıxıb $15.63. Mən hesabladım elə Temudakı, deməli, bizim məhsulların qiyməti ilə eynidir. Və yenə də yoxlamaq üçün daxil oluruq. Baxaq görək qiyməti nə qədər idi. 26 manat məhsulumuzun qiymətidir. 26 manat 57 qəpik. Dostlar, bəyan edərkən mütləq və mütləq dollarla qeyd edəcəyik məhsulumuzu. 26 manat 57 qəpiyi yazırıq ki, azin to USD. Baxın, bunu çeviririk burada 26.57. Daha doğrusu biri silək. $15.63 yəni göstərir. Qayıdırıq smart customer. Gördüyünüz kimi elə burada qeyd olunub $15.63. Bəyan et vururuq. Daha sonra irəli. Və bir məlumat da nəzərinizə çatdırım ki, baxın, Temuda mən 2 dənə məhsul sifariş vermişəm. 2 məhsulum da bir kodla gəlib. Yəni, sizdə də məhsullarınız bir kod altında gələcək, dostlar. Yəni, onu da nəzərinizə çatdırım. Burada əlavə et vurduq. Malın daxil olduğu əsas qrup, deməli, bizdə geyim aksesuarları, digər. Əslində, məndə burada 2 dənə məhsuldur. Biri geyimdir, biri geyim aksesuarlardır. Mən burada geyim seçəcəm. Çünki, belə deyək də, həm miqdar ölçü olaraq böyük olan geyimdir. Əlavə olaraq, geyim, yəni eynəkdən daha baha olduğu üçün qiymət cəhətdən. Ona görə əsas üstünlüyü mən geyim seçəcəm. Yəni, paltar. Paltar və burada digər. Sizdə də həmçinin hansı məhsuldan daha çox almışsınızsa, daha çox ödəniş eləmişsinizsə, yəni üstünlüyü ona verin. Yəni belə bir suallar da ola bilər ki, fərqli-fərqli məhsulları necə eləyim? Dediyim kimi, yəni qiymət ölçü cəhətdən üstün hansıdırsa, onu kateqoriyasını seçin. Alt kateqoriya isə digər. $15.63 ABŞ dolları çatdırılma puluna dəymirik. Miqdar olaraq da biz burada 1 yazacağıq. Çünki bağlamamız 1 ədəddir. Yəni, 1 bağlama altında 2 dənə məhsul gəlir. İrəli vururuq. Aha. Bəyannamədə yanlış məlumat göstərməklə. Aha, buna da quş qoyduq, təsdiqlədik. Və bu qədər. Tamamla deyirik, artıq məhsulumuz bəyan edildi və tezliklə yola çıxacaqdır, dəyərli izləyicilərim. İnanıram ki, hər biriniz üçün faydalı bir video oldu. Qaranlıq qalan bir məqam qalmadı. Dediyimiz kimi, bəyan etdikdən sonra məhsulumuz, yəni Bakı şəhər daxilidirsə, çatdırılma mümkün olan yerlərdə ev ünvanına və yaxud da ev ünvanına çatdırılma olmasa, məsələn, kuryer sizlə əlaqə saxlaya bilməsə, başqa bir problemlər olsa, sizin poçt ünvanınıza məhsul gəlib çatacaqdır. Narahat olmayın və hər birimiz üçün xeyirli olsun. Təşəkkürlər. Və bu qədər dostlar, daha bir videonun sonuna gəldik çatdıq. İnanıram ki, hər biriniz üçün faydalı bir video olmuşdur. Aşağıdan hələ də kanalıma abunə deyilsinizsə, kanalıma bir saniyə ayırıb kanalıma abunə olmağı, bir yerə dəymi unutmayın. Gələcək videoların nə haqqında olmağını istəyirsinizsə, aşağıda şərh bölməsində öz fikirlərinizi bölüşə bilərsiniz. Və sağ-sol tərəfdə çıxan videolarıma da mütləq və mütləq göz gəzdirin. Digər alış-veriş saytlarından sifarişi öyrənmək istəyirsinizsə, mütləq tövsiyə edəcəyim videoları sağ və sol tərəflərdə qeyd edəcəm. Özünüzə çox yaxşı baxın, gələcək videolarda görüşənə dək. Sağ olun, salamat qalın.